Və diqqətinizə çatdırım ki, cənab polkovnik, bugün mənim geyindiyim bu hərbi geyim bizim şəhidimiz, masallıdan olan şəhidimiz Nurlan Əskərovun hərbi geyimidir. Nurlanın anası bu geyimi məhz dünən o qədər sevindi ki, biz Nurlangilin qapısına çatanda o xəbərləri, artıq rəsmi olaraq o xəbərləri eşitdi və ana o qədər sevinirdi ki, dedi, bu hərbi geyimi sənə verəcəm. Bu hərbi geyimlə elə birbaşa Şuşaya gedərsiniz. Allah o arzusuna yetirsin anamızı. O kadrları istəyirəm, zəhmət olmasa. O kadrları tamaşaçılarımıza təqdim edək. Doğrudan da bu iki gündə biz elə həyəcanlı dəqiqələr yaşamışıq ki, əziz tamaşaçılarımız, şəhid analarının bir-biri ilə görüşməyi, şəhid analarının bir-biri ilə dərdləşməkləri, bir-birinə təsəlli verməkləri. Bax, mən bunları iki gündür kənardan müşahidə eləmişəm. Ömrümdə belə bir səhnə görməmişdim, heç vaxt görməmişdim. Biz adətən jurnalist olaraq bir şəhidin evinə qonaq gedirik, ziyarətinə gedirik. Amma mən 4-5 şəhid anasını, şəhid atasını bir arada görürdüm və bir süfrənin arxasında görürdüm. O kadrları istəyirəm. Görək. Anaları ilə bərabər Ziba ananın, şəhidimizin evinin qarşısında və bu dəqiqə elə, bax, sosial şəbəkədə rəsmi məlumatlar var. Bəli, Azərbaycan qoşunlarının keçirdiyi uğurlu əks hücum nəticəsində işğal altında olan bir sıra kəndlərimiz vacib yüksəklikdə və əlverişdə ərazilər düşməndən azad edib. Milli Astrendə istinadən bildirilir ki, bunu Müdafiə Nazirliyi mətbuat katibi deyib. O qeyd edib ki, hazırda məlumata görə Cəfənin Füzuli, Cəbrayıl istiqamətində Füzuli rayonunun Qaraxanbəyli, Qərvənd, Kənd Horadis, Yuxarı Əbdərrəhmanlı, Böyük Mərcanlı Nüzgar kəndləri işğaldan azad edilib. Bundan əlavə Ağdərə rayonu və Murovda istiqamətlərində düşmən postalı darmadağın edilib. Hakim müştərilər nəzarətə götürür. Analarımızın duası, analar, baxın, şəhid analarının duası, ordumuza dua eləyin. Böyük ruhla, bax, qəlbimi sevinir. Allah ordumuzu qorusun, Allah Azərbaycanımızı qorusun, Allah Azərbaycanın torpağının keşkində duran əskər və zabitlərimizi qorusun. Azərbaycan əskəri! Sizinləyik, hər zaman sizinləyik. Qələbə bizimlədir. Bax, Nurlanın... Ölər ölməz, qut ölür, tağut ölür, şəhidlər ölməz, ölməz. Şəhidlər ölməz. Heç vaxt, heç vaxt bilməzdim ki, mən bir şəhidimizin evinə gələcəm və onun anası o şəhidimizin belə bir qeymini, belə bir hərbi paltarını mənə hədiyə edəcək. Bu mənim sözümdür. Mənim üçün dünyada mənə verilən hədiyələrin ən böyüyü də ən yüksəsindir. Sən kimi vətəndaşlar dostlarımıza? Birinci mən anası qurbanlarının, yəni biz sizlərlə fəxr edirik. Ən çox arzumuz nədir? Oğlanlarımız, qızlarımız vətənpərvər olsun. O bizim üçün bəsdir. Bu paltarı da sən giydin, elə bir Nurlanımın əmanəti kimi. Sağ ol. Qoy bu paltar sizin üçün olur, gətirsin. Amin, amin. Qələbə sevincinə, inşallah. İnşallah. Xoş xəbərlər işləyək, inşallah. Şuşaya gedək, Xankəndirə gedək, inşallah. Al bayrağım dalgalan, zalim ölür, zulüm ölür, rüya ölür, rüya ölür, tağut ölür, şəhidlər ölməz, ölməz. Şehitler ölmez, öt ölür.